Vətəndaşlara xidmət göstərməyə başlayıb. 15 gün müddətində Asan Qatarın xidmətlərindən Qazaxla yanaşı, Şəmkir, Ağstava və Tovuz rayonlarının sakinləri də yararlana biləcəklər. Xidmətlər 4 dövlət orqanı, Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmlak Məsələləri Dövlət Komitəsi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təqdim olunur. 4 vaqondan ibarət qatarda gözləmə zalı, laboratoriya, xidmət zalı və əməkdaşların istirahət kupələri var. Havanın qarı və şaxtalı olmasına baxmayaraq, aksiyada ilk gündən əhalinin fəallığı müşahidə olunub. Növbəti marşrutumuz Qovla şəhərində olacaq. Bildiyimiz kimi biz Qazax rayonunda fevral ayının 1-dən 15-nə qədər olacaq. Sonra Qovla şəhərində olacaq. Bizim əhatə dairəmiz Şəmkir rayonundan Tovuz rayonu, Ağstafa rayonu və Qazax rayonu əhatəsini, yəni bu rayonların sakinləri bizdən müraciət edib, bizdən faydalana bilərlər.